Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bu gün sizlərə Xırdalan şəhərində əsl kasıb malı bir həyət evi çəkib təqdim edirəm. Kupcalıdır, iki otaqlı bir həyət evidir. Baxın, kombidir, kombisi quraşdırılıb, tam hazırdır, radiatorları quraşdırılıb. Xırdalan şəhərində əsas prospekt yola yaxın bir məsafədə yerləşir. Evə daxil olanda belə bir dəhliz hissəsi var. Burada yerləşir hamam otağı. Bu hissədə yerləşir evin mətbəx hissəsi. 49 min manata təklif olunur, iki otaq, kupcalı. Bu hissədə isə yerləşir evin bir yataq otağı. İstilik sistemi kombidir, nəzərinizi çatdırım. Radiatorları quraşdırılıb, burada yerləşir digər bir otağı. Baxın, burada yerləşir digər bir otağı. İki otaqdır, kupcalıdır, start qiyməti 49 min manatdır. Nəzərinizi çatdırım, 49 min manat. Baxın, belə bir də səliqəli bir həyətyanı hissəsi var. Əlavə nəsə sualınız olarsa aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.